kimi üçün saxlas kardı. Ya mən lab olmuşam, ya da qulağım biraz kardı. Ürəyimin yaralarına əllərindən toxun. Gözlərimi görmək üçün yuxarı qaldır biraz kadrı. Əmələ gəlmir ərdən, nə qədər yazılsan müharibədən, mərmilərdən, soyuq tərdən, sonra baş verən paranoyadan. Xatırlayıb ərdən, uğurladığın illəri yerinə qoyadan. Günlərim artıq maraqsız və daha sakit. Artıq alışıb yanan ocağı söndürmüşəm. Mənə ölüm hökmü də azdı cana bakim. Mən sevgi və bütün hisslərimi öldürmüşəm. Fikirlər qarma qarışıq, arasında ümitsizlik və karma yarışıq. Biz axı deyildik əsladan, üstüyə qarışan hönkürtlər əks-səda.